İndi göstereceğimiz MTK'nın tikdiyi bina isə inanmırıq ki, hansısa düşünülmüş plana əsasən tikilib. Binanın pilləkanının olmaması belə deməyə əsas verir. Sakinlərin narazılığı isə təkcə bununla bitmir. 12 mərtəbəli binanın pilləkansız bloku. Bəli, doğru eşitdiniz. Gülməli səslənsə də binanın birinci mərtəbəsinin pilləkanları yoxdur. Binanın üçüncü blokunda isə vəziyyət daha da acınacaqlıdır. Mən həmin blokun ikinci mərtəbəsindəyim. İkinci mərtəbəyə qalxmaq üçün pilləkan yoxdur. Əgər hər hansı bir hadisə baş verərsə, bəs sakinlər birinci mərtəbəyə necə düşəcəklər? Sual maraqlıdır, amma cavabı yoxdur. Söhbət Səbail rayonu Rastropoviç küçəsi 9-11 ünvanında yerləşən yaşayış binasından gedir. Sakinlər deyir ki, əslində bina tikilən zaman pilləkanları olub. Amma sonradan MTK rəhbərliyi lift işləyir deyərək pilləkanları söküb və obyekt kimi satıb. İndi vay o günə ki, lift xarab ola. Bizim arxamızda blokdur, üçüncü blokdur. Bu cəmaat çıxa bilməyəcək evdən. Çünki pilləkən ki, bunlar çəkiblər, ikinci mərtəbədə bu pilləkən qutarır. Birinci mərtəbəyə pilləkən getmir. Orada hol kimi olmalıydı və pilləkən düşməliydi əlbəttə ki, birinci mərtəbəyə yangın oldu, nəyəsə oldu, belə bir hadisə, zərzələ, bu yaxında zərzələ var idi Bakıda. Liflər dayanmalıdır və cəmaat düşürsə, pilləkənlə düşməliydi. Sakinlərin dərdi bununla da bitmir. Deyirlər ki, pilot rezidens MTK tərəfindən tikilən binanı alarkən onlara tam başqa bir layihə təqdim olunub. İndi isə o layihədən əsər əlamət belə yoxdur. Üstəlik binanın həyətində yaşıllıqların salınacağı, uşaq meydançasının olacağı deyilsə də bunu da görə bilmədik. Sakinlər iddia edirlər ki, uşaq meydançası üçün nəzərdə tutulmuş həmin hissə satılaraq yerində iri supermarket tikilib. Bura bağ-bağça proyekt var idi. Böyük ağacları getirəcəyik, nə bilim, tamamilə hazır ağac, nə bilim, əkəcəyik, neynəcəyik. İkinci mərtəbədə qaraj eləmək istəyirdi. Biz deyilən yerdə bir mərtəbədə qaraj olmalı idi. Cəmaat də oradan pəncərin qabağında, bura nədir, avtobazıdır, nədir, bura şəhərin ortasıdır. Nə düzənməli çıxarışımızı ala bilirik? Həyətimiz zəbt olunub. MTK-nın layihələrindən qanunsuz, layihədən kənar və yüksək riskli qiymətləndirmiş dövlət orqanları tərəfindən. Burada üçüncü blok bağlanıb MTK tərəfindən. Qeyri-qanuni şəkildə ticarət obyektləri inşa olunub. İddiaların nə qədər doğru olub-olmadığını öyrənmək üçün şirkət nümayəndəsi ilə görüşdük. O bildirdi ki, layihə tam başa çatmayıb. Yarım qalan işlər isə layihə bitdikdən sonra öz həllini tapacaq. O ki, qaldığı binada pilləkanın olmamasına... Orada pilləkən olmuyor. Bizim layihə tamamlanmadığı üçün o qarşıdakı qeyri-yaşayış sahəsi gəlib binaya birləşməliydi. Ona görə ora elə yarımçıq qalıb. O hal-hazırda onun üstündə işlər gedir ki, o tamamlansın. Pilləkən necə olacaq? Məsələn, həmin blok üçün pilləkən haradan nəzərdə tutulub? Necə olacaq? Yəni, oradan bizim layihədə pilləkən yoxdur. Pilləkən qarşı tərəfdədir. Birinci mərtəbəyə birləşir ora. Aşağıda da pilləkən var. Birbaşa yuxarıdan gələn pilləkən zirzəmiyə düşür qaraja. Qeyd edək ki, 2017-ci ildə tikilməyə başlayan binanın 2019-cu ildə tam təhvil verilməsi nəzərdə tutulub. Lakin verilən vədlərin üstündən 3 il keçməsinə baxmayaraq layihə hələ də yekunlaşmayıb. Bundan isə natamam layihə üçün tam ödəniş edən sakinlər əziyyət çəkirlər. Ümid edək ki, bu əziyyət növbəti 3 ilə qalmaz. Hürü Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.